Bugün Səhiyyə Naziri Oktay Şirəliyev Yevlaqda vətəndaşlarla görüşüb. Görüşdə Yevlaq, Ucar, Ağdaş, Göyçay rayonlarından və Mingəçevir şəhərindən olan vətəndaşlar iştirak ediblər. Nazirə edilən müraciətlərin bir çoxu yerindəcə həllini tapıb. Tibbi yardıma, müayinə və müalicəyə ehtiyacı olanların müvafiq səhiyyə ocaqlarına istiqamətləndirilməsi üçün göstərişlər verilib. Bəzi müraciətlər isə həll olunmaq üçün nəzarətə götürülüb.